Aydın Təlləbov yerin minlərdən artıq insanın hüquqlarını pozur. Kassalarda oğurlanan qəpiklər hesabına qurulan saltanat. Aydın Təlləbov həbsdən canını qurtarmaq üçün şirkətlərini başqa-başqa şəxslərin adına keçirir. Belə bir başlıqlı xəbərlə gündəli Bakokom saytı ideal bir məlumat paylaşıb. Məlumatda qeyd olunur ki, Azərbaycanda sahibkarlıqdan, biznes fəaliyyətindən danışanda adamı yadına Rəhmətli Cəfər Cabbarlının belə bir məşhur ifadəsi düşür. Naçanikə ver, pristava ver, kənd xudaya ver, 100 başıya ver, köməçiyə ver, miraba ver. Ver, ver, ver. Bəli, Azərbaycanda verməsən, biznes fəaliyyəti ilə məşğul olmaq mümkün deyil. Sözün qısası, biznesin arxasında iri məmur yoxdursa, Onun nəinki genişlənməyə heç ayaq üstə durmağı mümkün deyil. Söhbət iri biznesdən gedirsə, 20 minlərlə işçidən, yüzlərlə filiallardan, marketlər şəbəkəsindən, ərzaq fabrikindən, mineral suvar istehsalından. Bunun arxasında sıradan biri deyil, elə məmur dayanmalıdır ki, sənə dəyib toxunan olmasın. Boğazqal 2*2 = 4 qədər sadə bir məntiqdir. Sözün qısası. Bir neçə il əvvəl hardansa adi proqram işləyən Və özünün dediyi kimi maaşla dolana bilməyə, sonra xırda bizneslə məşğul olmağa başlayan Aydan Talıbovun qısa bir zamanda bütün ölkəni əhatə edən müstəqil biznes şəbəkəsi qurması mümkün olan məsələ deyil. Ona görə də tam məsuliyyətlə dəfələrlə deyirik ki, Aydan Talıbov Naxtəvanın keçmiş şefi Vasif Talıbov, onun oğlanları, prezident aparatının səbiq rəhbəri Ramiz Mehtiyev və səbiq baş prokuror həbsdə olan Eldar Həsənovla şərik olub təsəvvür edirsiniz. gündəlik ticarət dövrəsi milyonlar olan biznes şəbəkəsinin Veysel müəllimin oğlu Aydan Talıbova məxsus olmasını düşünmək sadəllikdən başqa bir şey deyil, təkcə bir faktı deyək. Vasif Talıbovun icazəsi olmadan Aydan Talıbov Naftçivanda Sirab mineral sular zavodu tikib milyonlar qazana bilərdi. Sözün qısası Veysel oğlu Şirkətlər qrupunun müşahidə şövalasının sədri Aydan Talıbov çətin günlərini yaşayır. Belə ki, onun şəriklikləri olan Əvəsəf Talıbovun, Ramiz Mehdiyevin kitabı bağlanıb. Eldar Həsənov isə Əbsxana dağında günlərini sayır. Biz Aydın Talıbov və məxsus marketlərdə satılan kiflənmiş pendirdən, yaxud içindən qayka, bolt, mismar mıx çıxan tumlardan, xurmasından uzun uzadı bəhs etmək istəmirik. Biz əmək müfəttişliyinin Veysəloğlu şirkətini küllü miqdarda cərmə etməsindən, hətta xaricdən dəvət edəcəyinə bir revizorlara 20-30 min manat maaş bizim millətin nümayəndələrinə isə 300-400 manat verməyindən demir, biz Aydan Talıbova məxsus marketlərin vətəndaşların yolunu kəsməsindən, məktəblərin qarısındakı yolu zəbt etməsindən, şagirdlərin hərəkətinə təhlükə yaratmasından, favorit marketlər şəbəkəsini zorla sahibinin əlindən almasından, hətta Kia avtomobilləri satmasından, ağacları kəsməsindən, əmək müfəttişliyi ilə həmişə problem yaşamasından demək istəmirik. Çünki bu barədə dəfələrlə demişik, ancaq sonuncu məsələyə yenidən nəzər salaq. Təsəvvür edirsiniz, 10 minlərdən artıq işçisi olan Araz Marketlər şəbəkəsi əmək müqaviləsi bağlamadan işçiləri işə qəbul edir. Konkret işçi heyətçilərin dediyinə görə, rəsmi əmək müqaviləsi əvəzinə aydın tələb olunur şirkəti yeni işçilərə Ora, qol, çek, bura qol çək, bura qol çək deyərək işçiləri aldadır. Təsəvvür edirsiniz, Aydan Talıbovun şirkəti işçiləri gündə 9, həftədə 6 gün, yəni 54 saat işlədir. Talubov marketlərin şöbələrində bir nəfəri 3 nəfərin yerinə işlədir. Veysəl müəllimin oğlu Aidına başa salmaq istəyirik ki, dünyada 1935-ci ildən sonra həftəlik iş vaxtının norması kimi 40 saat müəyyən edilib və Azərbaycan da bunu əsas götürür. Yəni Aidən Talubov əmək müqaviləsi zəts saya salmır. Bəli, vətəndaş rəsmə əmək müqaviləsi tələb edəndə onu işdən qovurlar. Bu hələ harasıdır? Deməli Aydın Talıbovun marketləri təzə işə düzələnlərə ora qol çək, bura qol çək deyəndə nələr baş verirmiş. Deməli təzə işə düzələnə öz xahişi ilə işdən çıxmaq ərizəsi yazdırıb, qol çəkdirib, tarix yerini boş saxlayırmışlar ki, nə baxsa vətəndaş məhkəməyə müraciət edə bilməsin. Bu hələ harassıdır. Hətta işə düzələn şəxs almadığı məzuniyyət puluna da qol çəkilmiş. Əmək haqqının yarısını nağd verirlər. Bir sözlə Aydın Talıbovun Arazo va marketləri bəkəsi sözün həqiqi mənasında cinayət əməllərinin meydanıdır. Hələ bu harasıdır. Dostlarımızdan biri bir neçə gün öncə Araz Marketlə şəbəkəsinin Masazərdəki 3 saylı filialında olub. Onun dediyinə görə bu marketdə heç Afrikanın cəngəllik qanunları da işləmir. Qanunsuzluqlar baş alıb gedir. Burdakı vaxtı keçmiş qidalardan vətəndaşların zəhərlənməsi ehtimalı yüksdidir. Ən dəhşətlisi odur ki, dostumuz endirim adı altında alıcıların aldadılmasını qeydə alıb. Belə ki, vitrində 2 manat 19 qəpiy qiymətli olan məhsul qaz aparatında 4 manat kimi hesablanır. Sonda onda qeyd edək ki, Beysəloğlu şirkətlər qrupunun sahibi Aydın Talıbov son vaxtlar öz adına olan şirkətləri başqa-başqa şəxslərin adına keçirməklə məşğuldur. Aydın Talıbov bu yolla həbsdən canını qurtarmaq üçün çalışır deyə məlumatda qeyd olunur. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.